Yeni Azərbaycan Partiyasında özünü Demokratik Qüvvələrin Milli Şurası adlandıran qurumun oktyabrın 19-da icazəsiz keçirdiyi aksiya ilə bağlı toplantı keçirilib. Tədbirdə Yeni Azərbaycan Partiyasının sədr müavini İcra Katibi Əli Əhmədov, İcra Katibinin müavini Siyavuş Novruzov, Milli Məclisin deputatları və partiya üzvləri iştirak ediblər. Bildirilib ki, qanunsuz aksiyanın sifarişçiləri xarici qüvvələrdir. Məlumatınız var ki, Yeni Azərbaycan Partiyası qanunsuz aksiyaların keçirilməsi cəhdi ilə əlaqədar partiyanın bəyanatını yayıbdır. Orada bu məsələlərə qiymət verilməsi ilə bağlı fikirlər səsləndirilibdir. Və düşünürəm ki, Azərbaycan vətəndaşlarının əksəriyyəti kimi Yeni Azərbaycan Partiyası da bizim ölkəmizdə sabitliyin, əmnəmanlığın pozulmasına yönəldilmiş qanunsuz kütləvi aksiyaların keçirilməsinə özünün sərt və eyni zamanda düşünürəm ki, ədalətli münasibətini bildirməlidir. Özü-özlüyündə Azərbaycanda hər hansı bir müxalifət partiyası tərəfindən kütləvi aksiyaların keçirilməsi nə Yeni Azərbaycan Partiyası üçün, nə Azərbaycan iqtidarı üçün narahatçılıq və nigarançılıq mənbəyi deyil və ola bilməz. Amma eyni zamanda narahatçılığı yaradan bəzi məqamlar var ki, bunu bizim həm özümüzün etiraf etməsinə, həm bütövlükdə cəmiyyətə bu barədə fikirlərin çatdırılmasına ehtiyac var. Birincisi, onu qeyd eləmək istəyirəm ki, belə bir qanunsuz aksiyanın keçirilməsi Prezident İlham Əliyevin oktyabrın ayının əvvəlində Soçidə Valdai Beynəlxalq Klubunda verdiyi çox əhəmiyyətli bəyanatdan, onun ardınca Aşqabadda yenə də hesab edirəm ki, Azərbaycan cəmiyyətinin mövqeyini çox düzgün şəkildə əks etdirən fikirlərini səsləndirməsindən və sonra isə 9 aylıq ölkəmizin iqtisadi inkişafı ilə əlaqədar keçirilən müşavirədə səsləndirdiyi fikirlərdən bir neçə gün sonra təsadüf edir ki, hesab edirəm ki, bütün bunların hamısı bütövlükdə yəqin ki, təsadüfü saymaq düzgün olmaz. Görünür ki, ölkə daxilindəki destruktiv qüvvələr və ən başlıcası isə Azərbaycana xaricdən müxtəlif üsullar və formalarda təsir göstərmək istəyən dairələr, maraqlı dairələr Azərbaycanın daxilindəki bəzi elementlərdən, qüvvələrdən, bəzi qruplardan Azərbaycana qarşı çirkin niyyətlərini həyata keçirmək məqsədi ilə istifadə etmək niyyətinə düşüblər. Xatırlayırsınızsa, təxminən 2 ay bundan əvvəl biz Azərbaycanda siyasi partiyaların vasitəsilə Azərbaycana xarici təzyiqlərin mövcud olması ilə bağlı həyəcan təbliği səsləndirmişdik, çalmışdır. Və cəmiyyət tərəfindən buna müvafiq reaksiyanın olduğunu, eyni zamanda bir neçə siyasi partiyaların, onun içərisində də müxalifət partiyalarının olduğunu mən müharicə vurğulamaq istəyirəm. Qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyəti qurumlarının bununla bağlı toplantı keçirilib. Hətta hesab edirəm ki, çox ədalətli sayılə bilən bir bəyanatın qəbul edilməsini də xatırlayırsınız. Yəqin bu hadisələrin ortaya qoyduğu ən başlıca reallıqlardan biri ondan ibarətdir ki, həqiqətən Azərbaycanda bəzi siyasi təşkilatların vasitəsilə Azərbaycandan kənarda olan maraqlı dairələr Azərbaycana, Azərbaycan dövlətinə, bütövlükdə ölkəmizə özlərinin çirkin niyyətləri ilə əlaqədar təsirlərini göstərmək fikrinə düşüblər. Diqqəti cəlb edən məqam ondan ibarətdir ki, Azərbaycanda bütün azadlıqlar təmin olunduğu kimi eyni ilə də sərbəst toplaşmaq hüququ və azadlığı təmin olunmasına baxmayaraq, kütləvi aksiyaların keçirilməsi üçün bütün təminatların mövcud olmasına və bu aksiyaların keçirilməsi üçün yerin ayrılmasına baxmayaraq, bütün bunlara rəğmən müxalifət partiyaları, radikal müxalifət mitinqləri icazəsiz şəkildə, razılıq verilməyən yerdə keçirmək niyyətinə düşüb və belə cəhdi göstəriblər. Bunun arxasında duran başlıca istək və niyyət görünür ki, onlara verilən tapşırığa uyğun olaraq Azərbaycanda əsassız yerdə qarşı durma yaratmaq, ölkədə həyata keçirilən islahatlara əngəllər törətmək, bütövlükdə dövlət və hökumət qüvvələri ilə qarşı durma yaratmaqla, toqquşma yaratmaqla ölkədəki sabitliyi pozmağa cəhdlər göstərməkdən ibarətdir. Əgər hər hansı bir siyasi təşkilat özünün bəyanatlarını səsləndirmək istəyirsə, baxmayaraq ki, bugün bəyanatlar səsləndirilməsi üçün
kifayət qədər imkanlar mövcuddur və hətta ölkənin içərisində olmadığı halda həmin bəyanatları bütün Azərbaycan vətəndaşlarına çatdırmaq imkanları mövcuddur və bundan da yeninə boğuluna istifadə edirlər. Bütün bunlara baxmayaraq və eyni zamanda mitingin keçirilməsi üçün yerin ayrılmasına rəğmən onlar mitingi razılaşdırılmadığı yerdə və razılaşdırılmamış şəraitdə keçirməyə cəhdlə göstəriblər. Niyyət də dediyim kimi qarşıdurma yaratmaq, bu qarşıdurmanı yaratmaqla hökumətin müvafiq qurumları ilə ki, onlar ölkədəki sabitliyin, əmləmanlığın təmin edilməsinə məsuldurlar və qeyri-qanuni aksiyaların keçirilməsinin qarşısının alınması da onların üzərinə düşən öhdəliklərdən biridir. Belə olan halda bu qüvvələrlə, bu öz vəzifəsini və öhdəliyini yerinə yetirən hüquq-mühafizə orqanları ilə toqquşma yaratmaq zəminində ölkədə bir qarşıdurma abi-havasını yaratmağa cəhdlər göstəriblər. Mitingin keçirilməsi üçün seçilən yerlə də əlaqədar hesab edirəm ki, biz öz fikirlərimizi açıq şəkildə bəyan etməliyik. İstənilən halda dünyanın hər bir yerində bir yandan insanların rahatsızlığının pozulmaması naminə, ikinci bir yandan isə asayişin pozulmasına imkan verilməməsi üçün, o cümlədən mitingi keçirənlərin özlərinin təhlükəsizliyinin təmin edilməsi üçün, mitingin keçirilməsi üçün ayrıca yerlər ayrılır. Bu, bir yandan ictimai təhlükəsizliyin təmin edilməsi məqsədlər xidmət edir. İkinci yandan hər hansı bir qarşıdurmanın baş verməsinin qarşının alınması niyyəti güdür. Digər bir tərəfdən isə mitingi keçirənlərin o insanların özlərinin təhlükəsizliyinin təmin olunması vəzifəsi təmin edilir. Çünki mitingi təşkil edənlərin də təhlükəsizliyinin təmin edilməsi Azərbaycanın müvafiq dövlət qurumlarının, hüquq-mühafizə orqanlarının üzərinə düşən öhdəlikdir. Amma bunlar elə bir yer seçiblər ki, orada mitingin keçirilməsi ümumiyyətlə sağlam məntiqə sığmır və sığa da bilməz. Əhalinin çox gür olduğu, hərəkətin çox sıx olduğu bir yeri seçməklə onlar birincisi ictimai dəstəyin geniş olduğunu göstərməyə çalışırlar. Baxmayaraq ki, bu hesab edirəm ki, siyasi etika baxımından düzgün sayıla biləcək hərəkət deyil. Amma bizi narahat edən onların siyasi etikasının nöqsanları və çatışmazlıqları deyildir. Bizi narahat edən onlandır ki, belə bir yeri seçməklə onlar nəzərdə tutduğu çirkin niyyətlərin həyata keçirilməsi üçün daha mümkün şəraiti təmin etməyə çalışırlar. Əlbəttə ki, əhalinin gür olduğu yerdə asayişin pozulması ehtimalı da yüksəkdir. Bütövlükdə ictimai narazılığın yaradılması ehtimalı da əlbəttə var. İnsanlar harasa hərəkət edirlər, harasa gedirlər. Kimsə, belə deyək də, çox belə deyək, vacib olan bir görüşlə əlaqədar harasa tələsir və beləliklə də bütün bu insan hərəkətlərinə əngəl törətməklə ictimai narazılığı da yaratmaq ehtimalları belə yerlərdə çox olur. Buna görə də bunun özü də istər-istəməz mitingi təşkil edənlərin niyyətlərinin sağlam olmadığından xəbər verir. Beləliklə də bu mitingin təşkil olunması, keçirilməsi cəhdi bir daha onu göstərir ki, Azərbaycanda daxili sabitliyi pozmağa yönəlmiş fəaliyyət göstərən partiyalar mövcuddur. Bu, Azərbaycanın Xalq Cəbhəsi partiyasıdır. Bu partiyanın ətrafında yığışmış, toplaşmış destruktiv qüvvələrdir, destruktiv qruplardır, qruplaşmalardır. Milli Şura deyilən amalı çox da aydın olmayan bir təşkilatdır ki, bunlar çox təəssüfsiz ilə qeyd eləmək lazımdır ki, insanlar arasında sosial dağaqlarının olmadığını dərk etdiyindən Azərbaycandakı sabitliyi və əmnamanlığı pozmağa çalışırlar. Yeni Azərbaycan Partiyası olaraq biz hər hansı bir partiyanın hakimiyyətə gəlmək iddiasına qarşı deyilik. Bu, Azərbaycan cəmiyyəti və dövləti tərəfindən qəbul olunmuş bütün partiyalara şamil olan haqdır. Lakin nəyin xatirinə olursa olsun hakimiyyətə gəlmək fəlsəfəsi və istəyi dünyanın heç bir yerində məqbul sayılmır və dünyanın heç bir yerində hakimiyyətə nəyin bahasına olursa olsun gəlmək istəyənlərə meydan verilmir. Nəyin bahasına olursa olsun hakimiyyətə gəlmək ölkəni xaosa sürüklüyür, anarxiyaya sürüklüyür, ölkədəki sabitliyi ciddi şəkildə pozur və bunun da nəticəsi bizim heç birimizə artıq sirr olmayan bəzi ölkələrdə baş verən hadisələrdir. Və nəinki başqa ölkələrdə, hətta Azərbaycanın özündə də təxminən 30 il bundan əvvəl, 90-cı illərin əvvəllərində yaşadığımız xaos və anarxiya elə bax bu destruktiv qüvvələr tərəfindən yaradılmışdır. Sifarişçilər də görünür ki, eyniləridir, sifarişçilər də dəyişməyibdir.
Çox təəssüf ki, icraçılar da dəyişib. İcraçılar da həmin icraçılardır ki, 90-cı illərin əvvəllərində Azərbaycanda xaos və anarxiya yaratmışdılar. Ölkəni xaosa sürükləmişdilər və Azərbaycan vətəndaşları müsibətlər yaşamağa məhkum olunmuşdu. O insanlar bu üsulla hakimiyyətə gəlməyin yolunu bir dəfə görüblər, bir dəfə istəklərinə nail olublar. Əlbəttə ki, onlar istəklərinə nail ola bildilər, hakimiyyətə gələ bildilər. Amma bundan Azərbaycan xalqı və Azərbaycan vətəndaşları böyük əziyyətlər çəkdi. Ölkə böyük istiraplara məhkum olundu. Azərbaycanın torpaqları işğal olundu. Ölkənin müstəqilliyinin əldən getməsi təhlükəsi yarandı. Həmin insanlar yenidən ölkəni xaosa sürükləyirlər. Yenidən ölkədəki ab-havanı pozmağa, sabitlik və əmin-amanlığı pozmağa, qarşı durma yaratmağa və beləliklə də birincisi özlərinin nəyin bahasına olur olsun hakimiyyətə gəlmək kimi çox çürük fəlsəfələrini həyata keçirməyə çalışırlar. İkincisi isə onlara sifarişlər verən, onları maliyyələşdirən, onları istiqamətləndirən xarici qüvvələrin tapşırıqlarını yerinə yetirirlər. Əlbəttə ki, hər bir ölkənin milli maraqları o ölkənin vətəndaşlarının təhlükəsizliyinin qorunması, dövlətin müstəqilliyinin təmin olunması, ölkənin inkişafı üçün strategiyanın müəyyənləşdirib həyata keçirilməsi ilə əlaqədardır. Xaricdən olan tapşırıqların yerinə yetirən partiyalar isə heç bir halda ölkənin daxili maraq və mənafelərinə xidmət etmirlər, edə bilmirlər və onları istiqamətləndirən də həmin ölkəyə xidmət etmək üçün onları belə deyək də istiqamətləndirmək və yaxud onları maliyyələşdirmək niyyəti güdməyiblər. Azərbaycan bugün dünyada sürətlə inkişaf edir, iqtisadiyyatı böyüyür. Azərbaycan regionda və dünyada çox möhtəşəm layihələrin həyata keçirilməsində, nəinki iştirak edir bir sıra hallarda, bir çox layihələrin həyata keçirilməsinin müəllifi qismində özünü təqdim edir və uğurla bunu həyata keçirir. Azərbaycan dünyanın ən uğurlu gənc dövlətlərdən biri kimi özünü tanıdıbdır. Azərbaycan gündən günə inkişaf etməklə ölkədə insanların rifahını yaxşılaşdırması üçün böyük layihələr həyata keçirilir. Tək bir il ərzində, 2019-cu ildə minimum əmək haqları, minimum pensiyalar, bu faktlarsın hər biriniz çox gözəl bilirsiniz, iki dəfəyə qədər artırılıbdır. Bizim hər birimiz dünyada əmək haqlarının və pensiyaların artırılması ilə əlaqədar informasiyaları alırıq. Bir yerdə 3%, bir yerdə 5%, ən yaxşı halda və belə deyək də inqilabi addım sayıla bilən halda maaşlar və pensiyalar 10% artırıla bilər. 80%, 90% bir ilin içərisində maaşların və pensiyaların artırılması nümunəsinə mən dünyanın hər hansı ölkəsində rast gəlinəcəyinə sadəcə olaraq inana bilmirəm. Çünki bu qədər artımı təmin edə biləcək maddi əsaslar olmalıdır ki, bu əsaslar da olsaydı elə dövlətlər onu artırardılar. Amma Azərbaycanda bu faktdır. İki dəfəyə qədər dediyim kimi minimum maaşlar, əmək haqları və minimum pensiyalar artırılıbdır. Vətəndaşlara verilən bütün güzəşlər, kateqoriyadan olan güzəşlər 40%, 50%, bəzi hallarda 80% artırılıbdır ki, dünyanın heç bir yerində bir daha təkrar etmək istəyirəm. Bu cür sürətli və sıçrayışlı artımı görmək mümkün deyildir. Bu qədər mütərəqqi adımlar atan, bu qədər inkişaf edən, bu qədər dərin sabitliyə malik olan bir ölkədə qarşı durma yaratmaq, çaxnaşma salmaq, ölkəni xaosa, anarxiyaya sürükləmək cəhdləri Azərbaycan dövlətinə qarşı, Azərbaycan xalqına qarşı, bütün ölkəyə qarşı hesab edirəm ki, törədilmiş ən ağır cinayətlərdən biridir. Bu, Azərbaycanın maraqlarının satılması deməkdir. Azərbaycanın maraqlarının həraca qoyulması deməkdir. Bu, Azərbaycanın maraqlarına qarşı kimlərinsə böyük zərbə vurmaq şanslarını həmin o qüvvələrə, maraqlı dairələrə təqdim etmək deməkdir. Ona görə də hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı, bütövlükdə Azərbaycan cəmiyyəti öz kəskin münasibətini bu destruktiv elementlərə, qüvvələrə, əgər onlara qüvvə demək mümkündürsə, qruplaşmalara bildirməlidir, ifadə etməlidir. Biz Azərbaycanın hüquq mühafizə orqanlarının, Azərbaycan polisinin qeyri-qanuni aksiyanın qarşısının alınmasıyla əlaqədar davranışını kifayət qədər sivil bir davranış kimi qiymətləndiririk. Nə qədər
polis orqanlarını, hüquq mühafizə orqanlarını o aksiyada cəhddə iştirak edənlər provokasiyalara cəlb etmək istədilər. Bu cəhdlər belə deyək də baş tutmadı və Azərbaycanın polisi özünün vəzifəsini layiqincə yerinə yetirdi. Məqsədli şəkildə qarşı durma yaratmaq istəyənlərin niyyəti də boşa çıxdı. Amma eyni zamanda hesab edirəm ki, Azərbaycanın hüquq mühafizə orqanları qanunu pozanlara qarşı ən kəskin şəkildə münasibətini bildirməli və hüquqi qiymətini verməyə çalışmalıdırlar. Biz eyni zamanda qeyri-qanuni aksiya keçirənlərə, icazəsiz aksiya keçirənlərə də Azərbaycanın qanunlarının sərt mövqeyini hüquq mühafizə orqanları tərəfindən göstərilməsini onlardan həm xahiş edirik, həm onları buna dəvət edirik. Bir müddət bundan öncə biz sərbəst toplaşmaq azadlığı haqqında qanunla bağlı bir sıra dəyişikliklər etmişik və Əli müəllim tamamilə haqlıdır ki, biz bu qanunda bir sıra vacib məsələləri, o cümlədən həm sərbəst toplaşmaq hüququnu həyata keçirən insanların, həm də digər insanların ilk növbədə hüquq və mənafiələrini qorumaq məqsədi ilə qanunda bir sıra məhdudiyyətlər nəzərə tutmuşuq. Bu məhdudiyyətlər Avropa İnsan Hüquqları Konvensiyasında mövcud olan məhdudiyyətlərdir. Biz onları faktiki olaraq oradan götürüb köçürmüşük bizim milli qanunvericiliyə. Bizim qanunun da 3-cü fəslində toplantıların məhdudlaşdırılması və ya digər qadağan edilməsinin əsasları və qaydası fəslində qeyd olunur. Sərbəst toplaşmaq azadlığı qanunda nəzərə tutulan və demokratik cəmiyyətdə zərur olan hallarda milli təhlükəsizlik və ya ictimai təhlükəsizlik mənafələri üçün ixtişaşların və ya cinayətin qarşısının alınması, sağlamlığın və mənəviyyatın digər şəxslərin hüquq və azadlıqların qorunması üçün məhdudlaşdırıla bilər. Amma bu tək yeganə deyil, bundan başqa da bir çox maddələr mövcuddur. İctimai və dövlət təhlükəsizlik mənafələrinin qorunması üçün, ictimai asayişin pozulmasının qarşısının alınması üçün və s. Və bu məhdudiyyətlər bir daha vurulamaq istəyirəm ki, Avropa İnsan Hüquqları Konvensiyasında göstərilmiş ümumi məhdudiyyətlərin tam ruhuna uyğundur. Bunu ona görə söyləyirəm ki, dövlətimiz bu qanunda, parlamentin qəbul etdiyi qanunda, həm toplantıların, sərbəst toplaşmaq azadlığının təminatını ciddi şəkildə həll etmişdir, amma məhdudiyyətlər də müəyyən edilmişdir, onların da məqsədi ancaq insan hüquqlarının qorunması ilə bağlıdır. Xatırlayırsınızsa, bundan öncəki toplantıda, əslində o piket yürüyüş formasında idi, ona icazə verilmişdi, amma o zaman da pozuntulara yol verildi. Birincisi, sayla bağlı qanunda göstərilmiş 50 nəfər miqdarı pozulmuşdu. Marşrut qanunda birbaşa göstərilib, o pozulmuşdu. Amma buna baxmayaraq, müvafiq icra hakimiyyəti bunu icazə verdiyinə görə, hüquq mühafizə orqanları, polis orqanları, müvafiq icra hakimiyyəti orqanları bu pozuntulara da son dərəcə dözümlə yanaşdı. Bunu ona görə sevirəyəm ki, sonuncu qanunsuz toplantıda hüquq mühafizə orqanlarının davranışı ilə əvvəlki icazəli deməli, o piketin davranışı arasında bir müqayisə eləmək cəhdləri var, çox uğursuz cəhdlərdir. Çünki söhbət qanunu və qanunsuz toplantılardan gedir. Hesab edirəm ki, hüquq mühafizə orqanları, polis orqanları həqiqətən də ilk növbədə adekvat davranmışdılar və bu adekvat davranışı biz müqayisə edə bilirik. İndi təəssüf olsun ki, bir sıra beynəlxalq təşkilatlar, yəqin bundan sonra da edəcəklər, amma artıq Avropa Birliyi özünün qeyri-adekvat mövqeyini nümayiş etdirmişdir, qərəzli mövqeyini nümayiş etdirmişdir. Amma Avropa Birliyi üzv olan ölkələr Fransada, İspanyada son dövrlər qanunsuz toplantılar zamanı polisin davranışı ilə Azərbaycan polisinin davranışını heç müqayisə etmək belə mümkün deyil. Azərbaycan polisi o ixtişaş cəhdinə, qanunsuz aksiyaya baxmayaraq, yenə də çox səbirlə, təmkinlə və qanun normalarına riayət edərək davranırdı. Bu baxımdan hesab edirəm ki, onların davranışına da biz məhz bu cür qiymət verməliyik. Biz bir neçə müddət bundan əvvəl Avropa Şurasındaydıq. Avropa Şurasının iclası zamanı yuxarıda əyləşən bir neçə nəfər, Sahibə xanım burada da təsdiqləyər və bizim kollegalarımız burada. Bir neçə nəfər qeyri-qanunu başladılar hərəkət etməyə.
Avropa Şurasının binasında təhlükəsizlik xidməti onları dərhal tutdu və güclə, güc tətbiq edərək Avropa Şurasının binasından rədd etdi. Yaxşı, o Avropa Şurasında, Avropa Şurasının binasının içərisində qanunun alliyini təmin etmək niyyətində olan məsələlər varsa, dövlət öz müqəddaratını, öz sabitliyini qorumalıdır, müdafiə etməlidir və burada Əli müəllim çox düzgün qeyd etdi, Azərbaycan polisi lazım olan istiqamətdə, səviyyədə öz hərəkətlərini təmin etmişdir. Əziz həmkarlar, bir doğrudan da təəssüf doğuran faktlardan biri ondan ibarətdir ki, dərhal məsələni araşdırmamış, hansısa bir təhlil aparmamış Avropa Birliyi tərəfindən bəyanat verilmişdir. Burada qeyd olundu, mən bir də təkrar etmək istəyirəm. O kadrlar gözümüzün qabağındadır. Kataloniyada baş vermiş hadisələr. El Avropa Birliyinin özündə, paytaxtında, Brüsseldə nümayişçilərə qarşı istifadə olunan güc. Ona görə başqalarını ittiham etməmişdən əvvəl öz evində, öz dəyərlərini qoruya bilməyən təşkilat haqqında biz ciddi ölçülər götürməliyik. Və biz mütləq bu cavabları verməliyik. Mən Beynəlxalq Münasibətlər Komitəsinin sədri kimi hesab edirəm ki, bizim Xarici İşlər Nazirliyi verib bəyanatı. Ancaq səfirlərlə mütləq görüşmək lazımdır. Biz həm Avropa Parlamentinə göndərməliyik, həm Avropa Şurasına göndərməliyik, həm ATƏT-ə göndərməliyik. Və deməliyik ki, qanunun aliliyi haqqında danışan təşkilatlar qanunun aliliyini pozan insanları müdafiə etməməlidirlər. Çox təəssüflər olsun, bu Avropada baş vermiş hadisələr və baş verən hadisələr Avropanın özündə ikili standartların nə dərəcədə yüksək səviyyədə mövcud olması haqqında dəlalət edir.